Ordumuzun vətən müharibəsində itkin düşən hərbi qulluqçusu şəhid Elvin Mustafayev doğulduğu Gəncə şəhərində torpağa tapşırılıb. 1997-ci il təvəllüdlü Elvin Mustafayev vətən müharibəsi zamanı Füzuli, Zəngilan istiqamətlərində gedən döyüşlərdə itkin düşmüşdü. Ötən gün ordumuzun hərbi qulluqçusunun şəhid olduğu məlum olub. Allah rəhmət eləsin. Mən oğlumla fəxr eləyirəm ki, Füzuli istiqamətində, oktyabrın 30-unda gedən döyüşlərdə şəhid olub. Vətən sağ olsun. Allah rəhmət eləsin.